təqribən 20 il sonra İtaliyanın Milli Alyan Partiyasının üzvlərindən olan Artur Follini bu hadisəni Azərbaycanlı dostu, ölkədə iş adamı kimi tanınan Rövşən Lənkəranski danışır. Məhz bundan sonra Rövşən Lənkəranski Milan qəbristanlığında tənha məzarın ziyarətinə gedir və bir neçə gündən sonra dağılmış, viranə qalmış qəbir bərpa edilir. Baş verən hadisələri izləyən siyasətçi Artur Follini yazır ki, avtoritet, iş adamı kimi tanıdığım Rövşən Lənkəranskini mən orada bir daha tanıdım.